bizim qaz pəsimizdir. Bu bizim qaz pəsimizdir, odunla yanır. Bax odun. Sındırıram, odun götürüb yerim yandırıram. Bir belə cəmaatı işıqsız qoyublar, heç bunların vecinə də deyil. Nardaran sakinləri işıq və qaz problemlərinə görə 2 dəfə, 8 və 10 dekabrda aksiya keçiriblər. Onlar hər il qış vaxtı qazlarının kəsildiyini və evi isitmək üçün işığın da olmadığını deyirlər. Salafa yandırıram, baba bu zibilləri, baba bu odunları. Baba görsünüz. Baba qaz qırantı, daha çirik qırantı, görək qaz gəlcək, indi gəlməyəcək. Nardaran sakini deyir ki, kəndə gələn qaz xətti kəsilib, amma kəndin ətrafındakı villalara qaz verilir. Yoxdur lan. Kəndin 2-3 yerdən qaz girirsə, biri də bu kəndin də 3-dən bir hissəsini bu abis besləyir. Kəsib qoyublar. Bu yanda çünki qara adamlar yaşayır. Arxa tərəfdə bağlarda ağ adamlar yaşayır. Necə eynən Amerikada Bailey Ludi, Chorney Ludi var, amma burada da necə aydın. Kənd sakinləri Ağsaqqallar Şurasına yığışıb, hər gün bu problemi müzakirə edirlər. Onlardan bir neçə nəfər toplaşıb, Azərqaz və Bakı Elektrik Şəbəkənin rəhbərliyi ilə də görüşüb. Nardaran Ağsaqqallar Şurasının sədri Hacı Natiq Kərimov deyir ki, sakinlərin işığa 600 mindən yuxarı, qazı isə 200 min manatdan artıq borçları var. Onlar bu borcu real hesab etmirlər. Bu görüşlərdə də müəyyən razılığa gəlirlər. Amma həm məbləğin verilməsi, həm bu böyük məbləğdə bizim borcumuz var, biz o borcdan razı deyirik. Yəni, onu vermək imkanımız da yoxdur. Yəni, nəinki vermək istəmirik, vermək imkanımız da yoxdur. Və heç vaxt da o borcu biz verə bilmirik. Sakinlər xahiş ediblər ki, onlara güzəşt edilsin və imkan olduqca borçlarını az-az ödəsinlər. Amma idarələrdən onlara müsbət cavab verilməyib. Bax, burada yaşayın, Onların evindir. Evimin ata plenisi de var. Bana gelin, bana elbirdi vurayım da onu da par göstereceğim size. Bakın. 8 boş aileyi yaşıyoruz burada. Ne gazımız var, ne ışığımız var. Ne iş yerimiz var. Hesabımız yoktu. Böyle geçse 3 güne, 5 güne, 6 güne bütün Abşeron'un başını kaldıracak ayağa. Bana meşleğini kaldıracağı, bilgiyeni kaldıracağı, bütün hamsını, bütün kentleri kaldıracağı ayağa. Böyle yaşayış ola, böyle insan ola. Biz de insan ya, hasıl öyle yaşayırız biz. Qazların kəsilməsi həmişə qış vaxtına düşür. Sakinlər deyir ki, bu məqsədli şəkildə edilir. Kəndin qazanç yeri istixanalardır və qaz olmayanda onlar da bazara məhsul çıxara bilmirlər. Panikdən əkirdik, da panikdən də olmuşum. Panikdə xazayınlar əkirlər. Nazirlər əkirlər. Biz gölgündə Türkən tərəfdə harada, nağırda onlar xeyir üçün əkmirlər, onlar pul silirlər. Heydər İmamverdiyev 5 il öncəyə qədər istixana işlədib. O tərəvəz əkməklə qazancını çıxarıb. Amma qışda qaz verilmədiyinə görə istixanaları satmağa məcbur olub. 3 dənə iri panik vardı. Hələ qazın olmamağına görə bunlar hamısı vadarçılıqdan satılıbdır. Həm də hələ nəyə gedibdir? Hələ doğa dərmanı gedib. 107 saylı körpələr evinin müəlliməsi Kəmalə Qasımova deyir ki, işlədiyi yerdə istilik sistemləri ancaq qazla işləyir. Qaz da verilmir. O, uşaqların soyuqdan əziyyət çəkdiyini deyir. Heç olmasa təhsil müəssisəsinə bu qədər də insafsızlıq da olmadı. Təhsil müəssisəsindən alarlar işığı, qazı. Kim vermir, onlardan tutsunlar. Bir körpə mi baxça, mən sadəcə öz baxçamın adından danışıram. Olmadıq, bu cəmatın evində körpəsi var, qocası var, olmadıq bu qədər. Azərqaz İstisalat Birliyinin İctimai Dəlaqələr Şöbəsinin əməkdaşı İbrahim Kərbəlayev Nardaranda qazın kəsilmədiyini deyir. O bildirir ki, borcunu ödəməyənlərin və ya sayğacdan kənar qoşulmalar edən şəxslərin qazı kəsilib. Körpələr evinə qazın verilməməyinə gəlincə, şöbə əməkdaşı bundan məlumatsız olduğunu deyir. Bakı Elektrik Şəbəkənin mətbuat katibi Tanrıverdi Mustafayev kənddə yalnız borçlu abonentlərə işıq verilmədiyini bildirir. O, sakinlərin güzəşlə bağlı istəklərinə abonentlər arasında ayrı seçkilik yaratmayacaqlarını vurğuluyur. Kimin borcu var, enerjisində fasilə yaranır, kimin də borcu yoxdur, yaranmır.
Nardaran sakinləri isə borçlarını ödəmək üçün pullarının olmadığını deyirlər. Ya şudur ki, bir dənə aldığımız nəfəs bir-birimizə əlində duyur. Yoxsa onu da kəsərik bir-birimizdə.